Vətən müharibəsini işğaldan azad olunmuş torpaqlarımızda sarsıcı məğlubiyyət uğramış Ermənistan ordusunun atıb qaçdığı silah-sursatın aşkar edilməsi istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Bərdə regional qrupundan APA-ya verilən məlumata görə Xocavənd rayon polis şöbəsinin əməkdaşları adi qurumların təmsilçiləri ilə birlikdə partlayıcı vasitələrin, silah-sursatın aşkar edilməsi və istifadəyə yararsız olanların zərərsizləşdirilməsi məqsədilə xidməti ərazidə müntəzəm reydlar aparırlar. Növbəti belə tədbir zamanı rayon polis şöbəsi əməkdaşları shallar tərəfindən Erməni hərbiçilərini atara qaştdığı 2 ədəd faqod qurğusu, 35 ədəd müxtəlif növ qumbara, 171 ədəd müxtəlif növ mermi, 8050 ədəd müxtəlif çaplı patron, avtomat üçün sandıqlar və digər döyüş sursatları aşkir edilərək götürülüb.